Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün Şuşa Fatihi xüsusi təyinatlı qüvvələrin komandanı, vətən müharibəsi qəhrəmanı General Leytenant Hikmət Mirzəyevin doğum günüdür. Baku Veys xəbər verir ki, Hikmət Mirzəyev Biləsuvarda anadan olub. O, 1-ci Ermənistan-Azərbaycan müharibəsində xüsusi təyinatlı taborun tərkibində döyüşüb. Hikmət Mirzəyev Ulu Öndər Heydər Əliyevin prezident olduğu illərdə polkovnik leytinant rütbəsini daşıyıb. Ona polkovnik rütbəsini də məhz Heydər Əliyev təqdim edib. Hikmət Mirzəyev 2002-ci ilin 19 yanvarında Heydər Əliyevin imzaladığı sərəncamla general-mayor hərbi rütbəsini alıb. Hikmət Mirzəyev 2020-ci ilin sentyabrın 27-sində başlayan və noyabrın 10-una dək davam edən vətən müharibəsində Cəbrayilin və Şuşanın azad edilməsi əməliyyatlarına başçılıq edib. Prezident İlham Əliyevin 2020-ci ilin oktyabrın 17-sində imzaladığı sərəncamla Hikmət Mirzəyevə general-leytinant hərbi rütbəsi verilib. Hikmət Mirzəyev adını tarixə Şuşa Fatihi kimi yazdırıb. Şuşa işğaldan azad olan gün Azərbaycan Prezidenti Silahlı Qüvvələrinin Ali Başkomandanı İlham Əliyev Hikmət Mirzəyevə zəng edib. Ali Başkomandan Şuşa şəhərinin işğaldan azad edilməsində qəhrəmancasına və rəşadətlə iştirak etmiş hərbi qulluqçulara silahlı qüvvələrimizin bütün şəxsi heyətinə təbriklərini çatdırıb. Onu da bildirək ki, 2016-cı ilin aprel döyüşlərində işğal edilmiş torpaqların azad edilməsində əsas rol oynayan xüsusi təyinatlılar 2018-ci ildə ordunun 100 illiyi münasibəti ilə keçirilən hərbi paradda da General Hikmət Mirzəyevin başçılığı altında keçiblər.